bilir ki sen benimsen. Yurdum, yuvam, meskenimsen. Anam, doğma vatanımsen. Ayrılar mı könül candan? Azerbaycan, Azerbaycan. Azərbaycan Respublikasının indiki dövründə orduda xidmət etməkdən, vətəni müdafiəsinə, vətənin qorunmasına durmaqdan da şərəfli peşə, şərəfli sənət yoxdur. Vətən uğrunda biz hamımız şəhid olmağa hazırıq. Təki vətən sağ olsun. Döyüşlərdə uğurlar diləyirəm, qəhrəmanlıq arzu edirəm və hər birinizi Azərbaycan xalqının milli qəhrəmanı kimi görmək istəyirəm.